Sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin məşğulluğunun təmin olunması üçün sosial müəssisələr, habelə kvotadan əlavə iş yerləri yaradıla bilər. Bununla bağlı Nazirlər Kabineti məşğulluq haqqında qanuna əsasən hazırlanmış standartları təsdiq edib. Standarta görə bu iş yerlərində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi həmçinin hüquqi və fiziki şəxslər aça bilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov CBC açıqlamasında bildirib ki, sosial müəssisələr və kvotadan əlavə iş yerləri Əmək Məcəlləsində müəyyən edilmiş hüquq normaları əsasında əmək şəraiti ilə təmin olunmalıdır. Əlilliyi olan şəxslər üçün nəzərdə tutulan kvotadan əlavə iş yerləri isə əlilliyi olan şəxslərin iş yerlərinin standartlarına uyğun yaradılmalıdır. Həmin şəxslər bu iş yerlərində əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna uyğun olaraq təsdiq edilmiş fərdi reabilitasiya proqramı nəzərə alınaraq iş yerləri ilə təmin edilməlidir. Eyni zamanda standartlara görə sosial müəssisələrdə işçilərin orta illik sayının azı 80%-ni Nazirliyin tabeliyində Dövlət Məşğulluq Agentliyinin yerli məşğulluq qurumları və ya dost mərkəzlərinin göndərişi ilə işə qəbul olunmuş sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlmədə çətinlik çəkən şəxslər təşkil etməlidir. Onların sırasına əlilliyi olan şəxslər 20 yaşa dək, gənclər, yetkinlik yaşına çatmamış, uşaqları tərbiyə edən tək və çoxuşaqlı valideynlər, cəza çəkmə yerlərindən azad edilmiş insanlar, məcburi köçkünlər və digər şəxslər daxildilər. Həmçinin qeyd edilir ki, kvotadan əlavə iş yerləri müəssisədə əvvəldən işləyən işçilərin işdən azad edilməsi yolu ilə yaradıla bilməz. Müəssisədə mövcud olan daimi vakansiyalar isə əlavə iş yerləri hesab edilmir. Qeyd edək ki, kvota dedikdə sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən insanların işlə təmin edilməsi məqsədilə qanunvericilikdə işə götürənlər üçün müəyyən edilmiş iş yerlərinin minimum sayı nəzərdə tutulur. Dəfa Şəhlayı, Ülviyə Sabirqızı, CBC.